Azərbaycanın son günlər həyata keçirdiyi lokal xarakterli antiterror tədbirləri tərəflər arasında danışıqların vacibliyini bir daha gündəmə gətirdi. Azərbaycan tərəfi dəfələrlə danışıqlara açıq, münaqişənin dinc yolla həllinin tərəfdarı olduğunu bəyan edib. Buna baxmayaraq biz davamlı olaraq Ermənistan tərəfinin təcavüz və təxribatlarına şahid olduq. Həm 2020, həm də 2023-cü illərdə baş verənlər bunun bariz göstəricisidir. Azərbaycan tərəfinin təmkinli yanaşması tərəflərin Yevlax şəhərində görüşü ilə yekunlaşdı. Bu görüşdən sonra regionda sabitliyin və sülhün bərpa olunacağına ümid varıq. Prezident İlham Əliyev və Başnazir Nikol Paşinyanın səyləri nəticəsində Qarabağda məskunlaşan qeyri-qanuni silahlı qüvvələrin ərazini tərk edəcəyinə ümid edirik. Qarabağın erməni sakinlərinin Azərbaycana reinteqrasiyasının uğurla nəticələnəcəyini gözləyirik. Ethnic Armenians into Azerbaijan, we will see lasting peace.